Bugün Gürcüstan'da xüsusi bir gündür. Tbilisi bizim iki qonşumuz arasında başlayan mühüm diyaloqa ev sahibliyi edir. Bu prosesin xüsusi əhəmiyyəti var. Çünki biz birgə səylər nəticəsində regionumuz üçün sülh və təhlükəsizliyi əldə etmək istəyirik. Həmçinin xüsusilə qeyd etmək istəyirəm ki, iki dövlət arasında diyaloq Gürcüstanın baş naziri tərəfindən təxminən bir il əvvəl başladılmış və onun səyləri əsasında bizim iki qonşu dövlətimiz Ermənistan və Azərbaycan Respublikaları arasında əlverişli nəticə ilə sonlanmışdı. Çox əhəmiyyətlidir ki, bugün bizim qonşu dövlətlərimizin xarici işlər nazirlərinin birgə dialoqları başlayıb. Əminəm ki, bu prosesdə konkret əlverişli nəticələr əldə ediləcək və ehtiyac duyulduğu təqdirdə bu prosesin davam etməsinə Gürcüstan hakimiyyəti əvvəl olduğu kimi indi də mütləq şəkildə öz töhfəsini verəcək.